Tərpənmə amandı, bala qəflətdən ayılma. Açma gözünü, xabi cəhalətdən ayılma. Laylay, bala laylay, yat, qal dala laylay. Bidar olanın başı səlamət ola heyhat. At başını, yat, bəstəri rahətdən ayılma. Açsan gözünü, rənci məşəqqət görəcəksən. Millətdə qəm, ümmətdə küdurət görəcəksən. Qıldıqca nəzər millətə heyrət görəcəksən. Çək başına yorğanını, nikbətdən ayılma. Laylay, bala laylay, yat, qal dala laylay. Bir ləhsə ayıldınsa qurtar canını yuxula, at tiryakini çək baba qəlyanını yuxula, incinsə sağın, ver sola sol yanını yuxula, illərcə şuar etdiyin adətdən ayılma, laylay bala laylay, yat qal dala laylay. Allah sənə rəhmət etsin Mirzə Rəhbər Sabir, millət olaraq acınacaqlı, ancaq susulmayacaqlı bir duruma salınmışıq. Dəyərli dostlar, öncədən onu qeyd edim ki, verilişimizi sonacan izləyin, bəyənin, fikirlərinizi yazaraq bizə dəstək olun və bunu sizdən özəlliklə rica edirik. Dönürəm öncəki şeirə, sabiranə üslubda yazılmış bu şeiri vətəndaşca öz üslubumda yozumlayarsam, sən yat mışıl-mışıl, əsla ayılma, paşam sənə xoş ola, biz çəkərik acı, biz olaq çilinginin ağacı, oyna bizimlə oyna. Qoz-qoz oyna, al bizi qoza oyna. Və ya əlindəki plakata dolanmaq istəyirik şuarı yazan bir qrup kasıb etirazçıya eşitdik, dolayacağıq sizi üslubunda hökumət cavabının verilməsi kimi. Doğrudur, dolanmaq istəyirik və doluyurlar. Ancaq iş orasıdır ki, bu dolanmaq o dolanmaqdan deyil. Sözümün canı budur ki, hə, indi vəziyyət elədir ki, siyasətə qarışmasan, cinayətə qarışırsan. Ona görə də faciə qapımızı, bığlı çobanın dəmir çobağı isə başımızı döyəcləyir. Bir lətifədə deyildiyi kimi, sola getsən atını, sağa getsən başını itirəcəksən. İstər oyan, istərsə də qəflətdə uyu. İkisində də itirirsən, ancaq yerindən tərpənməsən nəhəng çobanın ağır qaya parçası öz-özünə tərpənən deyil. Ancaq dəbərsən, onu süpürüb atmaq şansın var. Məsələ bax burasındadır. Qısacası, ya gərək susub, ac, ölə, qalasan, ya da danışıb, dustaq. Yaşamaq icazəli, protez pullu, protest icazəli. Yaşlanmaq bahalı, həyat necə ki, pulsuzdur. Yaşa demək istəyirəm, daha doğrusu sürün. Xülasə, mən hər zaman özümə sual etmişəm, bu qədər sözün hər iki anlamında doktor və doktoru olan ölkə niyə bu cür xəstə, elə həm də cahil duruma qala bilər ki? Bu sualın cavabını adlarını zikr etdiyim peşə sahiblərinə buraxıram. Bəlkə də cahilliyin səbəbini cahil bir beyinlə axtarıb tapmaq olar. Sözüm onda deyil. Ey alan, məmləkəti reis atıram. Ölkəmizin bugünkü halına yanmamaq, közərməmək olmur, cənablar. Başdan ayağa kasıbıstana çevrilən Azərbaycan, zənginlər üçün cənnət, kasıblar üçün əzablı dustaxanaya çevrilib. İş orasındadır ki, balaca zindanda olmaqla üstü açıq böyük zindanda olmaq arasında çox da fərq yoxdur. Hakimiyyətin şərlədiyi məhbuslardansınızsa, içəridə yemək, yol pulu və s. qayğılardan uzaqsız. Hər şəhərdə bir xeyir var, burada deyərlər. ASTV-nin azdırmaları ilə böyüyən gənclik və uydulan toplumuq vallahi. Möhtədil olmaqdansa mütidil olan televiziyalarımız xalqa doğruları deyil, yalanları söyləmək üçün çalışırsa, belə bir ölkəni ancaq faciə və məhv olmaq gözləyər. İndi durum elədir ki, televiziyalar yalan qutusuna çevrilib. İctimai mediyamız intimai komediya görəvindədir. Yayını intimai, biz imtinai. Mətbuatımız isə sarı xəstəliyə tutulub, yəni sarılı xəstəliyinə. Sarı rəngli lıq isə bizim özünə məxsusluğumuzun və bənzərsizliyimizin göstəricisidir, təbii ki. Mətbuatımız isə mətbuata çevrilib, demək, yerinə düşər. Kim gəlir dinmir, mat, mətəl belində daşıyır. Mətbuat yerində matbuat deməyim gəlir. Sponsorlu zorlanmış mətbuatımız, mətbuat kim pulunu verir onun havasına çalmaqla. Kim xoş desə, gerçəklər əvəzinə onun dediyini xalqa tirajlamaqla məşğuldur. Bəli, bəli, mətbuat, media öz sahəmdir deyə yetəri qədər kimin əli, kimin cibindədir, bilirəm. IP axtarışına çıxan mətbuatımız dağa daşa dırmanaraq IP-sini xalqda deyil, öz ipini minənin əlində axtarmağa başlayır. Ona görə də televiziyalara aldanmayın, deyirəm. Onlar yalan qutusudur. Deməyim gəlir, elə toplumun da halı ürək açan deyil, öz üslubumda yazdığım bax bu dialogdakı kimi. Salam, əleyküm salam, sünnisən şiə,
Müsəlman, müxalifətsən ya iqtidar? Bir tərəf. Türksən, ləzgisən ya talış? İnsan. Ateistsən ya dindar? İnsan oğlu. Ruspərəssən ya qərbpərəs? Kainatpərəs. Sən ki, heç kimsən. Nəticə düşüncələr fərqi yer Azərbaycan. Bəli, ölkədə tərif yarışı formula 1 sürəti ilə hərəkət edir. Qalxır yoxsulluğun faizi, azalır toxsulluğun faizi, artır yoxluğun faizi. Yaşamaq üçün pul verməyəndən sonra ölüm pulunu verməyin nə mənası? Elə yoxluğu da bax burada, ölümdə deyə nəzərdə tuturam. Hə, indi bir çox azərbaycanlıların yorğanları da yoxdur ki, ayaqlarını ona görə uzatsınlar. Dinə gəldikdə isə öncə olduq atəşpərəs, sonra müsəlman, ən sonunda isə büt pərəs. Həm də vəzifə pərəs. Tarix olaraq geriyə salındıq. Quldarlar hakimiyyətində ölkəmizin halı 1 milyondan çox köçkün, 20% işğal altında, 190 manat minimum əmək haqqı ilə yaşamağa məcbur buraxılan xalq və 80% isə daha bir məmur işğalında olan vətən. Baxırsan, karantin elan ediblər, ancaq cəmaata pul verməyə əlləri gəlmir. Büdcə milyardlarla aşır, daşır, ancaq acından ölsəniz də verməyəcək düşüncəsindədirlər. Millət ölür acından, sağlığında para verməyib də. Öləndə kəfən pulu verməyin nə mənası var? İqtidardakı cənablar hələ eramızdan öncə 74-71-ci illərdə Spartak üsyanında acından ölməkdənsə qılınca sarılmaq yaxşıdır deyirdi, xatırlayırsınızsa və 3000 il öncənin insanı bunu düşünürsə, günümüz insanı niyə düşünməsin ki? Xalqı hər zaman belə oturduğunuz kəsik budaqdan idarə edə biləcəyinizmi düşünürsünüz? Xalqın hər atdığınız zərə oynayacağını mı düşünürsünüz, cənablar? O, bizdə satılmış adını müxalifət qoyan, amma mübarizə aparmayan bəzi siyasi qurumlar və qurumsaqlar kimi iqtidar hansı havanı çalsa, elə onu da oynayır. Özü də dombalaq aşağı-aşağı. Bəli, düşünürəm ki, hakimiyyət bizi demokratiyaya hamilə edib, amma öz qanunsuzluqlarından boşanmaq istəmir. Qorxunun isə əcələ faydasının olmadığını gün kimi aydın bilirik. Yadımda da aynistə çalışarkən məhsus stadiondakı etirazlara gəlib tara tavana çıxardı yapçı Siyavuş müəllim. Sanırdıq ki, ölkənin qaranlıqlarına şam tutmaq üçün orada bulunur. Bəlkə də. Əsrimizin bu Siyavuşu olan bu bəxtsiz cavan, elə həm də növcavan, növbənöv üsullarla şamçı və məşəlçi adam kimi qazınmışdı beyinlərimizə. O zaman belə bir fikir yazmışdım. Tam da yadımdadır, xatırlayıram. Başqa vaxt xalqı saymayan hökumət rəsmiləri xalqı mitingə gələndə sayır, rəqəmə vurur. Amma adam sayında 700-dən çox rəqəm tanımayan bu adamlar milyardları necə uğurlayıb, bu özü də bir sualın mövzusudur. Ancaq istənilən halda xalqı saymağın həm riyazi, həm hörmət anlamında məkanını bəlirləmiş olursunuz, cənablar. Demək ki, xalq sizə etiraz edəndə ondan çəkinir, sayıb saya hörmətə alırsınız. Zarafat deyil, şəhərdə etiraz olanda bu işdə sizə nə yandaşlarınız, nə də yandaşlarınız, elə nə də məzəçi və mazaqçılarınız, elə həm də xalq qarşısına dığırladıqlarınız, mozaçılarınız yardımcı olur. Telekanallarda ötən məddah başınız olan miri kimi bayquşlarınız, bəyquşlarınız, quşbəyləriniz, bir ovuc beyin, daha doğrusu peyin yığından ibarətdir hamısı. Qarayaxma ustası olan bu key və küy başlarınız xalqın ahuzarını, çalxantılı həyatını görməzdən gəlsə də, sizə çəpik çalan bəhbəhçilər, himcimçilər bir işə yaramayacaq təbii ki. Büdcədən yemlədiyiniz həmin bu yaltaqlara isə demək istəyirəm ki, albəyin aşağıdakı topları sizin olsun. Millətin durumu səfalət, siz isə səhv alət çalğısındasınız. 27 ildir eyni tərif mahnılarını çalırsınız cəmiyyətinizdə. Cəmiyyətimizdə ağzınızdakı tütəyinizlə libasınızı dəyişdirmək sizin təmiz olduğunuz anlamına gələ bilməz, cənablar. Sonunuza çox az qalıb, özünüz də bunu qəşəngcə bilirsiniz. Bəli, bəli, cənablar, Paşinyan Qarabağda at oynadır, dillənmirsiniz. Moskvadan Jirinovski uca səslə Azərbaycan bizim quberniyamızdır, deyir. Yenə lomudursuz. Müxalifət Qarabağla bağlı haqlı tənqidlər edir. Sulu islanan yaltaqlarınızla, öz islah beyninizlə qətvə şivənliyə başlayırsınız. Xalq, acıq, dolana bilmirik, pul verin, deyir.
Az qala xalqı da erməni əvəzi döydürüb işkəncə verirsiniz. Təfəkkürünüz bundan ibarətdir. Həbs edirsiniz. Bəs siz bir hakimiyyət olaraq kimə və nəyə lazımsınız? Sual etmək istəyirəm. Məmməd Əmin Rəsulzadənin fotosunu maskasına yapışdırdığı üçün Cavid Məmmədzadəni şərləyib həbs etdirmək üçün mü lazımsınız? Sonra da bir-biri ilə uzlaşmayan ziddiyyətli, gecikmiş açıqlama verirsiniz. Üstəlik, karantin dediyiniz qaydalar isə qanun pozuntusu ilə konstitusion qərara zidd bir şəkildə həyata keçirilir. Yaxşı, təcrübəniz yox idi, anladıq, 20 il keçdi, yenə mi təcrübəsizsiniz? Hanı illərdir bar-bar bağırdığınız analogsuz inkişaf? O bugün sənin, mənim, atamın, ananın, başqalarının, dostumun cibində yoxdur, hiss olunmur. Onların cibləri boşdur. Ölkədən banda olaraq 150 milyardan çox pul çıxarmısınız. Vətənpərvərliyi həmişə özünüzə çətir və son dalan olaraq istifadə edirsiniz. Elə isə niyə o vətəni bu günlərə qoydunuz? Bu həftə mətbuatdan oxuyuruq ki, vətəndaş icra hakimiyyəti deyir ki, Şamaxıda kişi yoxdur cümləsini eşidirik. Vətəndaş haray çəkir. Başqa bir keçmiş icra başçısı Hacı Bala söylüyür ki, bu ölkədə bir dənə kişi var. İndi də bu xalqın namusuna, qeyrətinə diz uzadırsınız. Vətəndaşların yoluxmasının qarşısını almaq üçün maskaları pulsuz paylamaq əvəzinə, tam tərsinə, cəzaları iki qat artırmağa başlayırsınız. Budumu vətəndaşa qayğınız? Bacardığınız erməni kilsələrinə pulsuz qaz verməkdir. Demək ki, saatlıda cəmaat susuzluğa etiraz edir, yardım etmirsiniz. İdarələr qapadılıb, insanlar evlərinə həbs olunub, çörək almağa belə pul tapa bilmir. Yenə pul verməyə əliniz gəlmir. Ancaq son həftələrdə oxuduq ki, Fələstinə 300 min, Yəmənə bir neçə min, İraqa, üstə, büdcədən pulları ayırırsınız. Hansı ki, saxta seçkilərdə sizə təbrik göndərmək üçün. Bir də qonşu İrana yanılmıramsa 2 dəfə 5, üstəgəl 5 milyon pul ayırdınız. Ancaq millətə gələndə təbii ki, əliniz gəlmir. Cəllatlığa girişirsiniz. Deputatı millətə atxot deyən, zibil deyən, heyvan sürüsü deyən bir hökumətdən nə gözləmək olar? Çaxır alver edən bir hökumətdən nə gözləmək olar? Təbii ki, yoxsa yeni təyin edilən və qısa vaxtda parlamentdə susmağı öyrəndim deyən Etibar Əliyevdən mi millət üçün bir şey gözləməliyik? Bəli, verilişimiz yekunlaşmaq üzrədir. Sonda sizə bir sual vermək istəyirəm. Qara nefti, qara qızılı, qara bəxti, qaraçı həyatı cavanlaşan, qara bağı, qara dağı, qara kənd faciəsi və qaralar kəndi, qara yanvarı, qara üzü, təbii ki, kasıbçılıqdan olan, bax bu xalq söylədiyim qaralardan ağ günə çıxa biləcəkmi? Cavabı sizə buraxıram, amma nikbinəm, çünki düşüncələrimiz qaralmayıb hələ. Belə, verilişimiz yekunlaşmaq üzrədir. Studiyada Arzu Sayadoğludur. Bacarın, salamat qalın demək istəyirəm. Sonda, dəyərli izləyicilər, hər birinizdən bir xahişim olacaq. Bu videomuzu bəyənməyi, fikirlərinizi yazmağı və bizə dəstək olmağınızı rica edirəm. Veriliş bitdi. Gələn verilişdə görüşənə dək. Sağ olun, salamat qalın.